İki yerdə işləyənlər diqqətli olsunlar. Hansı şərtlərlə işləyə bilərsiniz? Hansı sənədlər tələb olunacaq? Nələrə diqqət etmək lazımdır ki, sonradan problemlər yaşanmasın? İki yerdə çalışırsınızsa, sizin və yaxud da işləmək istəyirsinizsə, işdə oturub deyirsənsə ki, başqa hardan pul qazanıb? Bir dənə iş olsaydı. Baxaq, maraqlı sürətdir. Olsa bizə də xəbər eləyin. Məncə, insanların iki iş yaxud da bir neçə iş yerində işləməyi heç bir problem deyil. Burada təkcə gəlir söhbəti deyil. Maaş azdır ona görə. Yəni, aşağı maaşlarında dolanmaq çətindir bu zamanında. Çünki ekonomiyada böyük bir problem var ona görə. Vətəndaşlar gedir, məsələn, iki dənə, üç yerdə işləyirlər. İki, üç yerdə işləyirlər. Yəni, o iki, üç yerdə işləmək çətinlik çəkirlər, amma o məbləği əldə edirlər. İmkansızlıqdan, yəni ki, bir az da, hardasa bir 50-60% yəni o üzlərini doğurdurlar. Kimisi ehtiyacdan, kimisi vaxtını dəyərləndirmək, inkişaf etmək üçün iki iş yerində çalışır. Amma asan deyil, xüsusən də vaxt məsələsində. Oxşar problemlərlə üzləşən qəhrəmanım da həm müəllim, həm də jurnalist kimi fəaliyyət göstərir. Müsbət tərəfləri çoxdur, yəni bu sahələrdə də, yəni jurnalistika ilə təhsili bir yerə gətirəndə, bir araya gələndə çox maraqlı olur. İnsan inkişaf edir, əvəzçiliklə işləyirik, saat hesabı müəllimlik götürür doktorantlar. Həmin o anda tutalım qrafiklə bağlı müəyyən problemlər ola bilər ki, tutalım hansısa bir çəkilişə gediriksə, nəsə ediriksə, o qrafika əvvəlcədən biz təhvir veririk. Əvvəlcədən onu təyin etmək problemi olur ki, tutalım əgər 11-dədirsə və eyni zamanda 11-də başqa bir işim varsa, qanuni iş yerində, yəni onda biraz çətinliklər əmələ gələ bilər. Nilufər Aslanzadə deyir ki, bəzi məqamlara diqqət etmək mütləqdir. Elə bir universitet var ki, orada təbii ki, məktubu tələb edir ki, sən qanuni iş yerindən hardakı ştatda açısa, oradan siz məktub gətirməlisiniz ki, sizə həmin o idari icazə verir işləməyə. Elə universitetlərdə var ki, orada icazə götürülmür. Sadəcə olaraq sən iş yerində danışıb, razılıq varsa, onda ya məktub ehtiyac yoxdur. Özünü iki işdə sınamaq istəyənlər bəzi qaydalara əməl etməlidirlər. Mütləq ki, o birinci iş yerindən onun rəhbərliyindən icazə almalıdır və bu icazəni aldıqdan sonra müraciət etməlidir ki, gələcəkdə onunla mövcud iş yerindəki toqquşmalar olduğu halda hər hansı bir problem yaşanmasın. Deyilən məqamlara diqqət yetirmədikdə problemlər qaçılmaz olacaq. Əgər bunlar həll olunmazsa və yaxud işçi bəzən olur ki, özünün əsas iş yerinin rəhbərinin məlumatı olmadan gedir, ikinci işə müraciət edir. Sabah hansı bir tədbir olur, hansısa bir iş olur. Bundan bağlı rəhbərə müraciət edəndə rəhbər bundan bağlı məlumatı olmadığına görə işlər toqquşması baş verir və nəticə etibarilə bir əsas iş yerinin rəhbəri icazə vermir. Məsələnin hüquqi tərəfinə gəldikdə isə şəxslərin əsas və əlavə iş yerlərində işləməyində hər hansı bir problem yoxdur. Bir şərtlə ki, əlavə iş yerində cəlb olanda əsas iş yerinin razılığı tələb olur. Əgər vətəndaşa hər hansı iş yeri ilə bağlı problem yaranarsa və vətəndaş əsas iş yerində iş nizamı intizamı pozmadan əlavə iş yerinə daxil olursa, bununla bağlı əsas iş yerinin narazılığını bildirirsə, süni əngəl yaradırsa, vətəndaşlar əmək müfəttişliyi xidmətinə şikayət eləyə bilərlər. Qeyd edək ki, Əmək Məcəlləsinin 58-ci maddəsinə əsasən əlavə iş yeri üzrə müəyyən olmuş gündəlik 4, həftəlik 20 saat iş vaxtı müddəti tək bir iş yerinə deyil, bir neçə iş yerinə də aiddir. Bax belə, bu da məlumat xarakterli, maarifləndirici sujetimiz düşünür ki, faydalı oldu hər kəsə, kimlər ki, iki işlə işləyir və yaxud da işləmək istəyir.